Salam, dəyərli izləyicilər. Mən Bəhruz. Bu günlər sizə gözəl bir yataq dəstəni təqdim edəcəm. %100 təmiz pambıq yataq dəstərin. Sizə yanımda olan gözəl bir məhsullardan birinci deyim ki, Azərbaycan istehsalı %100 təmiz pambıqdır. Həqiqətən də qırağında da yazısı var. %100 təmiz pambıq parçalardandır. Və sizə bir-bir naxışları göstərim. Siz məhsullar haqqında məlumatınız olsun. Baxın, belə bir gözəl yataq dəstidir. Həm bundan parçadır, həm də ki yataq dəsti tikilir. Bir nəfər, iki nəfər ailə dəsti, prastina, balış, necə istəsəniz bizimlə əlaqə saxlayın. Biz sizə gözəl şəkildə tikib ya gəlib bazardan ötürəsiniz, ya da ki ünvana çatdırmamız var. Kuryerə çatdırır. Yalnız ödənişlidir. Baxın, gözəl bir məhsullardır. %100 təmiz pambıqdır. Və bunlara uyğun olaraq da sətinlərimiz var. Baxın, bu çoxdan axtardığınız belə bir desen idi. Nəhayət ki, gəldi. Siz də belə bir məhsulu bizdən əldə eləmək üçün telefon nömrəm 070 714 76 58 ilə əlaqə saxlaya bilərsiniz. YouTube-dan gələnlər, TikTok-dan gələnlər, onlar üçün yalnız endirimdədir. Baxın, gözəl bir məhsuldur. Yenə rəngi çıxmayan və tiftik etməyən bir gözəl bir məhsul. Yaxından bunu göstərim ki, sanki öz əlinizlə toxunmuş kimi baxırsınız. Baxın, gözəldir. Dərini qıcıqlandırmır, rəngi solmur. İstədiyiniz parçanı bizdən əldə eləmək üçün bizim profildə telefon nömrəmiz var. Baxın, gözəl bir. Sonra biz sizə disk kartımızı göstərək ki, siz bu məhsulları bizdən əldə edəsiniz. Baxın, dəyərli izləyicilər. Bu mənim vizit kartımdır. İndi burada necə görsənir bilmirəm. Siz bizdən əlaqə saxlayın. Sonra gözəl bir məhsullardan yenə də sizə belə bir deseni təqdim edim. Məhsullar haqqında çox belə qəşəng belə rəy yazın, zəhmət olmasa. Baxın, bunun adı kafeldir. Bu gözəldir. Yenə də həm bunlar hər birisi Azərbaycan istehsalıdır. Bir nəfəri, iki nəfəri. Məsələn, bir nəfəri parça almaq istəyirsiniz, 5 metr 50 sant parça alırsınız. İstəsəniz özü tikin, istəsəniz biz tikək. İki nəfəri uzun balışla 7 metrə yarımdır. Kvadrat yastıqla isə 8 metrə parça gedir. Baxın, gözəl ürəklərimiz var burada bir-birindən rəng və rəng gözəl bir ürəklərdir. Cehiz yığanlar, ailə hədiyyə aparmaq, ən gözəl hədiyyə vermək üçün evdə işlədin. Bunlara uyğun olaraq da sətinlərimiz var. Gəlin sizə sətinlər göstərim. Baxın, bax, bunlar hər birisi sətindir. Yəni sətin də hər bir desenə uyğundur. Çeşidlər bizdə boldur, istədiyiniz. Sonra bax, sezondur, yorğan mitili. Baxın. Bunlar hər birisi buradan bura qədər Azərbaycan istehsalıdır, mitillikdir, yorğan mitilidir. Sonra belə bir yataq dəsti üçün parçadır. Bir nəfər, iki nəfərlik tikilir. Bizdə tikiş mövcuddur. Dərzilərimiz var, döşək üzlərimiz var. Sonra çay dəsmalımız var. Yəni yoxdur, söhbət yoxdur. Bizdə hər birisi var. Və sizdən rica edirəm ki, video qarşınıza çıxdı, paylaşın və bəyənməyi unutmayın ki, siz bəyənsəniz bizim videomuz başqa şəxslərin də qarşısına çıxacaq. Yəni pulla deyil bəyənmək. Sonra baxın, belə bir yataq dəstini sizə göstərim. Ünvan Sədərək Ticarət Mərkəzi 4 ilə 5-in arası 7-ci korpus. Bura bizim ünvan çox yaxın yerdədir. Elə bil ki, məscid tərəfdən girirsiniz bura. Burada Donald's deyilən bir mağaza var. Onun arxa tərəfinə düşür. Elə bil ki, 4 ilə 5-in arası içəri girirsiniz. Emper mağazı var. Oradan içəri girirsiniz. Arası bir 200 metrdən sonra sol tərəfə düşür bizdə. 211 astanovkasına yaxındır bura. Kimdən soruşsanız sizə deyəcəklər. Sonra gənc uşaqlar üçün, beşik üçün, bağça üçün istifadə etmək üçün bunlar var. Və otel üçün ağ istifadə edənlər, otel işlədənlər, bəylər. Bizimlə əlaqə saxlaya bilərlər. %100 təmiz pambıq, sintetika yox, %100 təmiz pambıq. Alın ki, uzun ömrü getsin. Alırsınız sintetikalardan, siz almırsınız, sizə təqdim edirlər sintetikanı pambıq adına verirlər. Onun da istifadəsi 10 gün 15 günə tulla getsindir. Baxın, ağ gətirim sizə. Bunun yaxından toxunuşunu baxın. Bax, gözəl bir məhsuldur. Həqiqətən də bunu aldınız, 10 il getdi. Hər gün yuyulsun, xarab olan bir şey deyil bunlar. Yəni Azərbaycan istehsalıdır, öz firmamızdır. Yəni öz firmamız deyəndə bu dövlətin firmasıdır. Sonra məhsullar çox topdan və pərəkəndədir. Rayonlara çatdırmamız var. İstədiyiniz rayona, Naxçıvan olsa belə buradan çatdırmamız var. Sonra sizə başqa naxışları, desenləri göstərim ki, siz bunlar haqqında biləsiniz. Baxın, hər birisi bizim ünvanda, ünvan Sədərək Ticarət Mərkəzi 4 ilə 5 arası 7-ci korpus. Sizdən rica edirəm ki, videonu bəyənin və YouTube-dan gələnlər üçün endirim olunacaq hər birinizə. İstər tikiş, istərsə də parça şəklində topdan və pərəkəndə satış bizdə. Yəni sağ olun, var olun. Sizdən videonu bəyənməyi unutmayın. Direktlə şərh bölməsində yazın ki, məhsul haqqında nə yazsanız ki, bilin, yəni həqiqi yazacaqsınız onsuz da. Bunu işlədən xanımlar, ən çox dərzi xanımlar, bizi izləyən xanımlar, gözəl məhsullardan alın, tikin, satın. Siz də qazanın, biz də qazanaq. Çox sağ olun, var olun. Allah amanda, Allah hər birinizi qorusun.